22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinə qarşı ədalətsiz qərarın qəbul edilməsi təkcə bu təşkilatın gerçək simasını ortaya çıxarmadı, həm də dost hesab etdiyimiz ölkələrin həlledici məqamda necə davrandığını da göstərdi. Bu kontekstdə xüsusilə Gürcüstan, Ukrayna və Moldova nümayəndə heyətlərinin mövqeləri diqqət çəkdi. Çünki Azərbaycanın bu ölkələrlə münasibəti həmişə yüksək səviyyədə olub. 4 ölkənin Azərbaycan, Gürcüstan, Ukrayna və Moldova hər biri işğaldan əziyyət çəkib. Avropa strukturları ilə əməkdaşlıq proqramlarında 4 ölkə bir platformada təmsil olunub. Hər 3 ölkə, Moldovada, Ukraynada, Gürcüstanda AŞPA-nın ədalətsizlik etdiyini yaxşı anlayırdı. Hətta Ukrayna nümayəndə heyətinin üzvü Aleksey Gonçarenko bunu təşkilatın tribunasından çıxışında da dilə gətirdi. Buna baxmayaraq, hər 3 ölkə Azərbaycanı AŞPA-nın ədalətsizliyi qarşısında tək qoydu. Moldova Azərbaycanın əleyhinə səs verdi. Ukrayna və Gürcüstan isə ümumiyyətlə səs vermədə iştirak etmədi. Səs vermədə iştirak etməmək texniki olaraq AŞPA-nın qərarını dəstəkləmək olmasa da, həm də Azərbaycanı yalnız buraxmaq deməkdir. Hər üç ölkənin sərgilədiyi mövqe Azərbaycanla münasibətlərin ruhuna ziddir. Eyni zamanda bu, Azərbaycan xalqının bu ölkələrə verdiyi təmannasız dəstəyə də adekvat deyil. Ukrayna, Moldova və Gürcüstanın AŞPA-da Azərbaycanı dəstəkləməməsi Guamdakı münasibətlər fonunda təəssüf doğurur. Halbuki Guam-a üzv olan 4 ölkənin beynəlxalq təşkilatlarda bir-birini dəstəkləməsi həm təşkilat daxili münasibətlər, həm də təşkilatın dünya siyasətində mövqeyinin güclənməsi baxımından zəruridir. Ukrayna, Moldova və Gürcüstan isə təkcə Azərbaycana qarşı çıxmadılar, həm də Guam-a zərbə endirdilər. Çünki 2024-cü ildə Guam-a Azərbaycan sədrliyi edir və belə görünür ki, hər 3 ölkə bir tərəfdən təşkilatın fəaliyyətini, həm də təşkilat daxilində maraqlarını rəsmi Bakıya həval edir. Digər tərəfdən, AŞPA-da Azərbaycanın əleyhinə çıxırlar. Bu etibarsız mövqe Azərbaycana arxadan vurulan zərbə deməkdir. Və istisna deyil ki, Guam-ın gələcəyinə də təsirsiz ötüşməyəcək. Birincisi, Guam daxilində münasibətlərin səmimiyyətinə və inkişafına mənfi təsir edə bilər. Bundan sonra Ukrayna, Moldova və Gürcüstan Guam-da tərəfdaş olduqları və bu il təşkilata sədrlik edən Azərbaycana etibarlı tərəfdaş olduqlarını necə göstərə biləcəklər. İkincisi, Azərbaycan Guam-a sədrlik dövründə aktiv diplomatiya potensialını, bu təşkilatın güclənməsi, beynəlxalq münasibətlərdə mövqelərinin möhkəmlənməsi üçün istifadə etmək haqda bir daha düşünə bilər. Guam xüsusilə son illər passiv təşkilata çevrilib və beynəlxalq münasibətlərdə mövqeləri zəifləyib. Azərbaycanın təşkilatda sədrliyə başlaması bu vəziyyətin dəyişəcəyi gözləntisini artırıb. Çünki Azərbaycanın güclü diplomatiya potensialı, eləcə də sədrlik etdiyi təşkilatları dünya siyasətində həll edici mərkəzə çevirmək təcrübəsi var. Son illərə nəzər yetirdikdə bununla bağlı iki faktı qeyd etmək mümkündür. Qoşulmama hərəkatı. Azərbaycan hərəkətə rəhbərliyi dövründə təşkilatın beynəlxalq nüfuzu heç olmadığı qədər yüksəldi. Məhz buna görə qoşulmama hərəkatı üzvləri yekdil qərarla 2019-2022-ci illərdə hərəkətə sədrlik edən Azərbaycanın hərəkətə sədrlik müddətini 2023-cü ilə qədər uzatdılar. Hərəkətə sədrliyi dövründə Azərbaycan qoşulmama hərəkatını beynəlxalq siyasətin mərkəzinə çevirdi. COVID-19 pandemiyasına qarşı hərəkat daxilində həmrəylik yaratdı. Qoşulmama hərəkatı tarixində ilk dəfə olaraq zirvə görüşündə Avropa İttifaqının rəsmisinin iştirakını təmin etdi və bununla iki qütb arasında körpü saldı. Guam-ı da beynəlxalq siyasətin mərkəzinə çevirmək imkanı var. Lakin təşkilata üzv olan Ukrayna, Moldova və Gürcüstanın AŞPA-da Azərbaycana arxadan vurduğu zərbə Guam-ın perspektivini də sual altına salır. Çünki eyni təşkilatda tərəfdaş olduğu ölkələrin davranışı Azərbaycanı, diplomatik potensialını Guam üçün sərf etmək haqda bir daha düşünməyə vadar edir. Beynəlxalq təşkilatlarda təmsil olunmaq, inkişaf etmiş ölkələrlə bir sırada durmaq hər bir dövlətin başlıca vəzifələrindən hesab edilir. Bu, əslində, nüfuz məsələsidir. Avropa Şurasının bu məsələdə rolu kifayət qədərdir. Məqsəd, Avropa Şurasına üzv ölkələrə hüquqi müstəvidə yardım etməkdən ibarətdir. Bunu Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Sərdar Cəlaloğluna görə, bugün Avropa Şurası Azərbaycanın təşkilata üzv olduğu zamanda olduğu səviyyədə deyil. Stat, qurum kifayət qədər deformasiya uğrayıb, amma Azərbaycana qarşı olan son yanaşmalar,
Nümayəndə heyətinin mandatının təsdiq edilməməsi yanlışdır. AŞPA ilə Azərbaycan arasındakı gərginliyin uzun müddət davam edəcəyi də gözlənilmir. Ölkəmizin qurumda fəaliyyətini dayandırması AŞPA-nın qərəzli mövqeyinə verdiyi reaksiyadır. AŞPA-nın Azərbaycan əleyhinə qəbul etmiş olduğu qərarlar ölkəmizin maraqlarına uyğun deyil. Qarşılıqlı müzakirələrlə bu məsələlərin yoluna qoyulması mümkündür. Statın sonu. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.